Fransa Senatında Noyabrın 15-də Azərbaycan əleyhinə qətnamə layihəsinə baxılması nəzərdə tutulur. Soydaşlarımız tərəfindən layihənin əleyhinə nüfuzlu messopinions.com petisiya saytında Fransa Senatına, hökumətinə və xalqına ünvanlanmış müraciət yerləşdirilib. Qısa müddətdə 110 minə yaxın imza toplanıb. Xarici İşlər Nazirliyi məlumatında bildirilir ki, bu müraciət sözü gedən portalda yerləşdirilmiş digər petisiyalarla müqayisədə əhəmiyyətli sayı da çox dəstək cəlb edib. Lakin daha az səs toplayan və daha az əhəmiyyətə malik müraciətlərlə müqayisədə Azərbaycanlıların bu petesiyasına indiyə qədər Fransa tərəfindən reaksiya bildirilməyib. İctimai rəyə hər zaman həssaslıqla yanaşdığını iddia edən Fransa parlamentarilərinin soydaşlarımızın haqlı narazılıqlarına səbəb olan müraciətlərinə diqqət yetiriləcəyini gözləyirik deyə açıqlamada bildirlər.